məqamlar, çox məqamlar bəlli oldu. Elə mən deyərəm ki, xülasəsini elə Məhəbbət xanım desin. Əslində evə gələn o qonaqlara da, yəni bir ayın gəlinə, həm telefonu çırpım yerə. Məlim, burada nə ali təhsil, nə bilim, nə titul, nə ictimai sosial vəziyyət lazım deyil. Biz Azərbaycanlıyıq, bizə aid bir mentalitet var. Düşmən belə, qan düşməni belə qapıya gələndə onu qarşılayırlar. Sən deyirsən ki, bəli, evə gəldi məktəb direktoru, müəllimlər, mən çıxıb onlara bir səkən çay vermədim. Acığa. Kəmalə, bu heç yaraşarmı? Sən şəhər qızı olmuşsan. Onda indi nə istəyirsən, istədiyinin heç bir mənası yoxdur. Boşanmışam da deyirsən, ay qızım, biz qanunda boşanmaq sözünü orada görürük ki, əvvəlcə rəsmi qeydiyyatda nikahda olurlar, sonra boşanırlar. Sən faktiki olaraq o adamla xoşun gəlib, bir ay bir yerdə yaşamışsan, Marzu müəllimin dediyi kimi deyir. Mən onu qəbul etmirəm. Bir qız hansı, qız uşağı gedib onu hərəkət eləyə bilər. Onu mənim qardaşım da qəbul eləmək. Ay qızım. Mən ziyalları... Mikrofon yaxın tut, səsini bura. Yox, qəbul etməmək üçün gərək rəsmi nikahım ola. Biz o adama nə deyə bilərik? Bizim nə ixtiyarımız var? Bizim də belə bir səlahiyyətimiz yoxdur ya. Kim gəlib, qonaqlar gəlib, çay süzməyib, hə? Məktəbin direktoru, müəllimlər toy eləməyiblər deyənə. Yıxışıb gəliblər göz aydınlığına. Xanım da deyir ki, mən acılıqdan, hikkədən bayra çıxmadım. Mən də deyirəm, o kişi səni hələ o bir ay yox, 28 gün, 25 gün saxlayırsa yenə də yaxşı adamdır. Hikkə odur ki, Sumqayıtdan Gədəbəyə gəlini yemək istəyir. Onlar da demək ki, o paltar narahat paltardır. Sumqayıtdan Gədəbəyə bir ətək yol var. Olmaz, o da onun hikkəsindir. Yox, Gədəbəyə də yaxşı dedi, aparım orada atam vəzifədədir, deyir, karantin bağlı idi hər yer, açdıracaq dedi vəzifədədir. Mən Kəmalə nə istəyir, Gülşən xanım oldu. Kəmalə xanım, siz də Kəmalə xanım, Gülşən xanım o bir xanımdır. Nə istəyir Kəmalə xanım, adaşınız nə istəyir? Bəli, adaşım da, amma yəni burada reallıqdan çıxış eləmək lazımdır. Kəmalə xanım deyir ki, hər hansı bir kim olur olsun, Azərbaycan belə bir mentalitetimizdə belə bir şey var. Yəni, kişilərin 99%-i hər hansı, sən əgər onu aparıb polisə verirsənsə, o səndən təzdən yenidə birləşməyəcək. Mən hər zaman deyirəm, Kəmalə xanım, deyirəm ki, bir ailənin işi ki, polisə düşdü. Yəni, bunu siz niyyətlə demirəm. O ailədə artıq ailəni yoxdur. İlk dəfə qaynatam gil aparıbdır. Yəni, indi danışacaq, amma... Hər kim aparıbsa, məsələn, sizin evinizdə... Ev onun üçündür ki, bir mübahisən olanda, bir şey olanda evin daxilində həll edəsən. Yoldaşınla mən küsmüşəmsə, davam... Evdən çölə, əgər o söhbət evdən çölə çıxırsa, orada heç bir ailədən söhbət gedə bilməz. Onu da axsaqqal olaraq qaynatam elədi. Qarışmışdı, deyər də, ay gəlin, sən yerində otur, oğlumun evinə dava düşür, sən gəlini də sən yoldaşın gəlsin, aparsın, gəlsin. Siz axı qaynatanı eşitməmişsiniz. Siz eşitməmişsiniz, bəli, siz qaynatanı. İlk dəfə deyib gəl işdə, deyibsən, yox, hələ mənim ürəyim, mənim keyfim sentyabrdan istəyir. Hələ ilk dəfə oradan... Yəni, ailə olaraq mənə nəzərə almalı, çünki mən işləmək istəyir, yoldaşımın 8 maat maaşı var. Kəmalə xanım, bəzən iş insana pula görə yox. Başqa şeylərə görə lazım olur. Mən pula görə ailə qurmamışam. Yox, siziniz ki, yoldaşım 8 maat alırdı. Hələ sizi işdən, deməli işdən təmin eləyib yoldaşı. Bəli, bəli. Ondan belə imtina eləyib bu adam. Yəni, onunla geçsin, gəlsin məktəbə. Deyib, gəl, gətdəm, 3 gündən sonra deyib, işdən təmin elədim. İndi danışacaq Kəmalədən.